Sovet dövründə Azərbaycanın əsas sənaye mərkəzlərindən biri olan Sumqayıt indi də bu şərəfli adı layiqincə qoruyub saxlayır. Amma fərq ondadır ki, indi yeni müəssisələrin qurulması zamanı müasir texnologiyalardan istifadə edilməklə şəhərin ekologiyası da qorunur. Sumqayıtın ekoloji problemlərdən əziyyət çəkdiyi günlər artıq geridə qalıb. Şəhər yaşıllığa qərq olub. Bu il 70 yaşını qeyd edən Sumqayıtda abadlıq-quruculuq işləri ilə yanaşı şəhərin ekoloji mühitini yaxşılaşdırılması üçün də xeyirli işlər görülüb. Park və xiyabanlar salınıb, yaşıllıq zonaları genişləndirilib. Bir vaxtlar ekoloji problemləri ilə gündəmə gələn Sumqayıt artıq ekoloji cəhətdən təmiz və abad şəhərlərdən birinə çevrilib. Buna nail olmaq üçün şəhərdə minlərlə dekorativ gül kolları və ağaclar əkilib. Boş ərazilərdə, magistral yolların kənarlarında, sənaye müəssisələrinin ətrafında yaşıllıqlar salınıb. Bakı Quba yolunun kənarındakı kimya müəssisələrinin ətrafında da ağac və gül kolları əkilib. Şəhərin əsas giriş qapısı olan Sülh küçəsi boyunca Göyərçin abidəsinə doğru yolun hər iki tərəfində salınan yaşıllığı qorumaq üçün avtomat suvarma şəbəkəsi də qurulub. Şəhər ətrafındakı zonalar, dəniz kənarı bulvar ərazisindəki sahələr tullantılardan təmizlənib. Sumqayıtın yeni dəniz kənarı bulvarı boyunca da ağac və gül kolları əkilib. Ən əsası isə Sumqayıtın ekologiyaya ziyan vuran köhnə zavodlarının yerində müasir texnologiya əsasında yeni zavodlar tikilib. Nəticə də göz qabağındadır. Bugünkü Sumqayıt, SSRİ dönəmində daha çox ekoloji problemləri ilə gündəmə gələn bir şəhər deyil. Təkcə payız mövsümündə park və xiyabanlarda, məhəllə və mikrorayonlarda 25 min ağac əkilib. Bugün gördüyünüz kimi Sumqayıtda ağac əkmək kampaniyası həyata keçirilir. Bütün bunlar hamısı Sumqayıt şəhərinin yaşıllığına xidmət edir. Bütün bunlar hamısı insanların rahat yaşamasına xidmət edir. Və ölkə prezidenti cənab İlham Əliyevin rəhbərliyi ilə Sumqayıt hər zaman diqqət mərkəzindədir. Son 2 ildə mən deyərdim ki, Sumqayıt özünün intibah dövrünü yaşayır. Sözün əsr mənasında arzularının, fəallarının şəhərinə çevrilir. Ümumiyyətlə, son 3 ildə Sumqayıtda 300 mindən çox ağac, 3 milyona yaxın da dekorativ gül kolları əkilib. Aidiyyə İctimai Birliyinin təşəbbüsü ilə Respublikada meyvə ağacları əkilməsi Sumqayıt şəhərində də uğurla reallaşdırılır. Heydər Əliyev Parkında 250 meyvə tingi, alça, əncir, badam, alma, armud, yapon əzgili əkilib. Əvvəllər Sumqayıt şəhəri bir ölü şəhər kimi adlanardı, ekoloji cəhətdən çox zərərli şəhər kimi adlanırdısa, bugün Sumqayıtımız ən müasir, yaşıllaşmış bir şəhərə çevrilmişdir. Biz də bir ağsaqqal kimi istəyərdik ki, gələcək nəsilə daha ekoloji cəhətdən təmiz, daha yaşıl olan, daha firavan, daha gözəlləşmiş Sumqayıt şəhərini onlara ötürək. Ona görə də vaxt aşırı ağac əkmək işlərində iştirak edirik, təmizlik işlərində. Şəhərin idarə, müəssisə və təşkilat nümayəndələrinin iştirak etdiyi növbəti aksiya zamanı 1500-ə yaxın sər və ya tuya ağacları əkilib. Əkilən ağaclara üzü gübrə verilərək suvarılıb. Şəhər ictimaiyyəti ilə birgə yaşıllaşdırma ağac əkmə aksiyasında iştirak edirik. Elə bilirik, bu xeyriyyə bir işdir. Bu ağac əkilməsi şəhərimizin yaşıllaşmasına və ekologiyanın təmizlənməsinə bir rəvac verir və biz ürəklə bu aksiyada iştirak edirik. Beləliklə, Sumqayıtlar üçün yeni ilin ilk günləri həm də ağac əkini yeni yaşıllıqların salınması ilə əlamətlər olub. İl belə başlayıb, davamı da olacaq. Samir Səfərov, Rövşən Ağalarov, Aytən Abdulova, Xəbərlər.